Ağdamda bir şəhid anasına ev qurmaq müşkül məsələyə çevrilib. Vaqif Həsənov o boyda Ağdama rəhbərliyi dövründə vətən uğrunda şəhid olan Tahirin anasının ev problemini həll etməyib. Ya da etmək istəməyib. Yaşlı şəhid anası indi qohumlarının qapısını gəzərək qalmağa yer axtarır. Həqiqətən də utanc verici haldır. Sonra da deyirik ki, şəhidlər baş tacımızdır. Bəs onların əmanətlərinə niyə bu qədər laqeydik? Sualın cavabını Ağdam rayon icra hakimiyyəti versə, sevinərik. Mən Cəfərova Gülsüm Tapdıq qızı, Ağdam rayon Xındırstan kəndində yaşayıram. Gördüyünüz bu ev mənim anam Cəfərova Rəfiqə Müseyyib kızına aitdir. Xatırladıram ki, o şəhid anasıdır. Cəfərov Tahir Tapdıq oğlunun anasıdır. Tahir 1993-cü ildə bu məlum Qarabağ hadisələrində döyüşərək qəhrəmancasına şəhid olmuşdu. Xatırladıram ki, Tahir ananın yeganə tək evladıdır. Ancaq ananın yaşadığı bu ev göz qabağındadır. Baxın, ev uçur, qəzalı vəziyyətdədir, yaşayış üçün tam əlverişsiz bir şəraitdə yaşayır bu ana. Qorxusundan evdə yaşamır, o gedib onun bunun evində qalır. Yeganə böyütdüyü tək evlad Qarabağ torpaqları uğrunda, biz insanların azadlığı uğrunda mübarizədə həlak olub bunun oğlu. Amma ana qalıb qapılarda. Mən bir dəfə prezidentə müraciət elədim bu evlə əlaqəli ki, mühtərəm prezident, biz sizin siyasətinizi dəstəkləyirik. Şəhid ailələrinə göstərdiyiniz qayğını hər zaman göz önündədir də, biz bunu alqışlayırıq. Amma təəssüflər olsun ki, o mənim anama aid deyil. Yəni, bugünə qədər o evlə təmin olunmuyub, müraciətlərimizə baxmayaraq, yağan yağış evin içindədir. Yağış yağan zaman biz evə vanna, ləyən, teştiyan qoyuruq ki, birdən, nə bilmək, ev içi su ilə dolar, arvadan ayağı sürüçüb yıxılar. Xahiş edirəm, siz çöldən də buranı çəkin. Mənim sizə deyəcəklərim var. Buyurun, baxın, bu evdən çöl, evin çöl görmüşüdür. Oradan aralaşıbdır, ramkadan, təmiz çatlar əmələ gəlib. Buradan da içəri toklar gedir. İnanırsınız, burada bir, yani her an uça bilər də bura. Orada da birləşib ev yanacaq. O ana evin içində yanmasa yaxşıdır. Nə görə ana gedib qapılarda yaşamalıdır? Tək, kimsəsiz, kimsə evində məskunlaşmalıdır. Xahiş edirəm, mühtərəm prezident, buna bir köməklik eləyin. Bu həyatdan bir ev tikilməsində anıya köməklik eləməyinizi xahiş edirəm. Mən bir dəfə də müraciət eləmişdim ərzə formasında. Bizim ərazi nümayəndəmizin sədri Kazımov Vaqif gəldi, baxdı. Nə bilim, valla, bugünə qədər bir nəticə yoxdur. Heç nə də çıxdı, getdi. Mən burada Mehriban xanıma da müraciət edirəm. Bir ana kimi siz yəqin ki onu daha çox gözəl başa düşərsiniz. Anam çox pis bir vəziyyətdədir. Evin qəzalı evdə o adamın yaşaması, xahiş eləyirəm, xahiş bir daha ona ev tikilməsində köməklik eləyin. Heç olmasa o yaşlı qadındır, ömrünün son günlərini rahat yaşasın. Mehriban xanım, sizdən artıq dərəcədə bir ana kimi xahiş eləyirəm.